Bu şifre program sualında bizden B plus T'nin kıymetini soruşur. Misalın toplama hissesinde T plus B var bizde ve kıymeti sıfıra beraber olur. Lakin T'ye en azı bir kıymeti versek ve B'ye de en az iki kıymeti versek, çünkü eyni rəqəmləri verə bilmərik, müxtəlif rəqəmlər olmalıdır. T plus B'nin kıymeti 3 edir. Deməli, heç cür sıfır ola bilməz. Deməli, T plus B'nin kıymeti 10 eləyib, sıfır yazılı bir yadda qalıb. Və yaxud T plus B'nin kıymeti ola bilər ki, 9 olsun. Bundan əvvəldən, yəni T plus A'dan yadda bir qaldığına görə 10 eləsin. O zaman baxırıq. T plus A'nın kıymeti 19 eləyə bilər miyim? T plus A'ya maksimum 1'ine 9, 1'ine 8 verdikdə cəmi 17 edir. Deməli 19 ola bilməz. T plus A'nın cəmi 9'a bərabərdir və yaddaşda heç nə qalmayıb. Deməli T plus B'nin kıymeti 9 yox, 10 imiş. Düzgün cavab olur Y variantı.